Sağ olun, əziz dostlar və dəyərli izləyicilər. İngilis dilini müəyyən səviyyələrlə və müxtəlif hissələri öyrənməklə, hissələri çalışmaqla öyrənmək istəyənlər üçün maraqlı bir web saytı təqdim edəcəm və bu web saytı aşağıda yerləşdirəcəm. Yəni, web saytda müəyyən hissələr var, video dərslər var, söz ehtiyatı var, həmçinin də burada idiomatik ifadələr var və İngilis dilində oxumaq üçün müəyyən necə deyirlər? Baxın, məsələn, acil məsələ reading məsələsi. Məsələn, burada sarı hissəsinə daxil oluram. Məsələn, burada başlayır, bizə bir mətn verir, ona aid suallar verir və s. və s. Yəni, sayt həqiqətən də çox möhtəşəm bir saytdır. Burada qrammatika da öyrənə bilərsiniz, yəni ehtiyac duyarsınızsa. Video dərslər də var həmçinin. Bu video dərslər də sırf ingilisə öyrənmək üçün nəzərdə tutulmuş video dərslər bölməsidir. Saytı aşağıda yerləşdirəcəm və istifadə edib yararlanırsınız. Çox sağ olun. Var olun.